araştırmaların nəticəsi nə olur olsun, hər bir qəzanın kökündə insan amili dayandığı üçün daim səhvi özümüzdə axtarmalıyıq. Çünki ani diqqətsizlik belə insan həyatının sonu olur. Son zamanlar avtobus və yük maşınlarının iştirakı ilə baş verən qəzalarda itkilər çox oldu. Bu cür sürücülərə qarşı tədbirlər görülür, amma nə fayda? Qəza da olur, ölən də. Avtobus piyadanı vurdu, qatarla toqquşdu, qəza törətdi, ölən və yaralananlar var kimi başlıqlı xəbərləri son bir həftədə az eşitməmişik. Bir-birinin ardınca baş verən bu cür hadisələrdə həyatını itirən kim, sağlamlığı təhlükə altında qalan kim? Əgər bu qəzaların bir qismi sürücü səhərşəsizliyindən irəli gəlirsə, digər bir qismində marşrut xət sahiblərinin böyük rol var. Çünki sahibkarlar bəzən avtobusda sükandan başqa heç nəyi tanımayan şəxsləri işə götürürlər. Üstəlik onlara gündəlik elə bir plan qoyurlar ki, nəticədə də sürücü dəfələrlə yol hərəkət qaydalarını pozur. Həm özünün, həm də başqalarının həyatını riskə ataraq. Nəqliyyat Nazirliyi isə bu cür sürücülərə, eləcə də sahibkarlara qarşı cəza tədbirləri gördüyünü deyir. Nəticəsi hələlik qənaət bəxş olmasa da. Minlərlə, on minlərlə dəfə qaydalar pozulub və bu pozuntulara görə də birinci növbədə Nazirlik onların sahibkarlarına belə deyək ki, müəyyən tövsiyələr verib, xəbərdarlıq edib, eyni zamanda sürücülərin, onlarla sürücünü, məsəl üçün, xəttdən kənarlaşdırmışıq. Çünki bizim əsas məqsədimiz şəhərdə hərəkət edən 2300-ə təxminə yaxın, 2400-ə yaxın bu marşrutda yalnız normal peşəkar sürücüləri sükan arxasına əyləşdirməkdir. Bu tip hadisələri qaçılmaz edən əsas səbəblər isə yüksək sürətlə idarə etmə, digər nəqliyyat vasitələri ilə ötüşmə, düzgün manevr etməməlidir. Ekspertlər sürücülük vəsiqəsi olmayan, sağlamlığında hər hansı bir problem yaşayan sürücülərin işdən uzaqlaşdırılmasını, onların daha peşəkarları ilə əvəz edilməsini vacib sayırlar. Həmin adam 20 balvadan çox yığdığına görə sürücülüğündən məhrum olunur. Tək bizə gün nəzarət olunsa, onları işə qabul edərkən, onların iş prosesində peşə hazırlığına xüsusi diqqət yetirilməlidir. Sürücülərin dəqiq iş qrafik olmalıdır. Onların hər biri, hər bir avtobus sürücüsü reis qabalı tibbi müayinədən keçirilməlidir. Düzdür, Dövlət Yol Polisi tərəfindən təşkil olunan reidlərdə avtobus sürücüləri də az hədəfə çevrilmir. Dəfələrlə yol polisinin sürücünü və sərnişinləri avtobusdan düşürərək nəqliyyat vasitəsini cərimə meydançasına apardığının şahidi olmuşuq. Buna səbəb isə çox vaxt sürücülər tərəfindən pozulan yol hərəkət qaydaları nəqliyyat vasitəsinin sənədsiz idarə edilməsidir. Bu cür şəxslər işdən uzaqlaşdırılmalı olduğu halda çox təəssüf ki, səhərsi eyni mənzərə ilə yenidən rastlaşırıq. Baş Dövlət Yol Polisi İdarəsindən isə mübarizə tədbirlərinin aparılmasına rəğmən bu cür qəzaların sayında azalma əvəzinə artımın olduğunu deyirlər. Avtobus sürücüləri tərəfindən 29 yol nəqliyyat hadisəsi törədilib ki, nəticədə 12 nəfər həlak olub, 34 nəfər isə yaralanıb. Qeyd edeyim ki, ötən ilin müvafiq dövrlə müqayisədə avtobus sürücüləri tərəfindən törədilən qəzaların sayında 10 fakt artım var. Qəzada ölənlərin sayında 2, yaralananların sayında isə 17 fakt artım müşahidə olunur. Hər halda bu sahəyə nəzarət çox, həm də lap çox gücləndirilməlidir ki, qəza və ölənlərin rəqəm sayı azalsın. Bu isə sürücülərdən daha çox məsul şəxslərdən asılıdır.